Salam, kanalımıza hoş gelibsiniz. Bugün sizlere 14 avqust 2020 tarixinde ikinci blok imtihanına düşmüş sualları, riyaziyyat suallarını izah edeceğim. Birinci sualından başlayalım. Demek deyir ki, bu bərbərçilik ödəməyən tam ədədlərin sayını tapın. Biz bilirik ki, kiçik sıfırı ödəməyən nə idi? Həm sıfırdan bir olmalıdır, həm də sıfırdan bərabər ola bilərdi. Yəni biz bu bərabərçiliyi bu şəkildə həll etməliyik. Hər iki tərəfdən moduldur. Şagirdlərin ağlına burada kvadratı yüksəltmək gələr, amma yox. Çünki bu vurğular ayrılır. Ax kvadrat plus bx plus c ifadəsini necə vurğular ayırırdıq? A vurulsun, x çıxılsın, x1 yazırdıq. X çıxılsın, x2 yazırdıq. Deməli, burada x kvadratı çıxılsın, x çıxılsın, 2-nin kökləri 1-i 2-dir. Kvadrat əlini həll eləyə bilərsiniz. 1-i mənfi 1-dir. İndi mən bunu həll edəndə x çıxılsın 2 böyük bərabərdir. Modul x çıxılsın 2. Modulları ayrı-ayrı yaza bilərəm. Və burada hər tərəfi modul x çıxılsın 2-yə bölə bilərəm. Amma x 2 ola bilər şagirdlər. Çünki 2-ni qoyanda sağda, solda 0-a bərabər olur. Və bərabərçilik gəlir buna çıxır. İkisi bərabərdir 1. İndi bu modul bərabərçiliyi biz necə əldə edirdik? Bir dəfə olduğu kimi götürürdük. Bir dəfə də həm bu işarəni dəyişirdik, həm də bunun işarəsini dəyişirdik və sistem həll edirdik. Deməli, buradan alınır x kiçik bərabərdir 0 və böyük bərabərdir mənfi 2 olur. İndi bunun deyir ki, yəni x daxil oldu mənfi 2 ilə 0 arasında və 2 də onu ödəyir. İndi deyir ki, bunu ədədlərin sayını tapın. Deməli, mənfi 2 ödəmir, mənfi 1 ödəmir, 0 ödəmir, bir də 2 ödəmir. Deməli, neçə dənə ədəd oldu burada? 4 dənə ədəd oldu. Deməli, A variantı olur. Digər suala baxaq. Faktoriala ait sualdır, sadə sualdır. Çünki məlumdur ki, 10 faktorialı yazanda biz 1-dən 9-a qədər olan hissəsində 9 faktorial yazırdıq, sonra vurulsun 10 yazırdıq. Yəni n plus 1 faktorial olan yerdə bir dənə bunu azaltsam, n faktorial vurulsun, sonraki yuruğu yaza bilərdim. Deməli, onu da aparıb yerinə qoysa, n faktorial gedəcək, 1 bölünsün n plus 1 qalacaq. Bu da edir 1 bölünsün 5. Buradan məxrəclər onsuz da bərabər olur. Sürətlər nədir? 1-dir. Onda m nəyə bərabər olur? 4-də. Rahat sualdır bu. Sonraki suala baxaq. Trigonometrik tənliyə aid bir sualdır. Deyərdim ki, maraqlı sualdır bu. Şagirdlərin səhv eləmə ehtimalı çox olan sual növüdür bu. İndi görək şagirdlər harada səhv eləyər. Kəsir 0 olanda sürət 0 olmalıydı. Onda bu 1 olmalıdır və məxrəc 0 olmamalıdır. Bax, bunu yadda saxlayın. Və əlavə olaraq burada kökün altında sinus x var. Və sinus x də burada müsbət olmalıdır. Yəni, bir 0 olmamalıdır, bir də onsuz da müsbət olmalıdır. Yəni, bu onsuz da 0-dan böyük 0 olmamaq deməkdir. Bax, bu şərti biz yoxlamalıyıq. İndi kosinusun xüsusi halında bir harda alırdı? 2 pi k-da alırdı. Onda x bərabərdir nə olacaq burada? Pi k bölünsün 2 olacaq. Pi k bölünsün 2 onsuz da cavabda yoxdur. İndi biz burada nə etməliyik? K burada tam ədədlərdir. Burada variantlarla da götürmək olar. 2 pi k ödəmir. Çünki 2 pi k-nı aparıb yerinə qoyanda sinus 0 olur. Bax, şagird burada B variantını götürür. B variantında harda səhv eləyib? Çünki burada k-ya 1 verəndə olur 270 dərəcə və orada sinus mənfi 1-dir. Kökün altında mənfi 1 olmaz. Deməli, burada baxın, bu cavabdır. İndi bunu da necə alıb? K-ya 4K və yaxud da bura biz N yazsaydıq. N-ə 4K plus 1 deməklə alıb. Çünki o şərtlər də həm sinus 0-dan böyük olacaq. İndi fikir verin bura. Pi vurulsun 4K plus 1 bölünsün nə? 2. Buradan da çanda pi bölünsün 2 üstəl 2 pi K eləyir. Baxın bu şəkildə. Deməli, cavab nədir? C variantıdır. Və yaxud da ki, onları biz 4-ə vurub da aparıb kosinusda yerinə yaza bilərdik. Yəni, variantlarla cavabı tapmaq olardı. Deməli, B variantı niyə ödəmədi? B variantında sinusun K-nın tək qiymətlərində nə oldu? Mənfi oldu. Məsələn, 3 verəndə də mənfi olur, 5 verəndə də mənfi olur. Deməli, C variantıdır cavab. Davam edək. Maraqlı sualdır. Qiymətli oblastına aid bir sualdır. Biz Y bərabərdir AX kvadrat plus BX plus C kvadrat üçədlisinin A müsbət olanda və A mənfi olanda qiymətli oblastı necə tapırdı? Qiymətli oblastı bərabər olurdu Y təpədən sonsuzluğa və mənfi sonsuzluqdan Y təpə olurdu. Və qiymətlər oblastı dediyimiz bu Y təpə rol oynuyordu burada. Bu da 4AC çıxılsın B kvadrat bölünsün 4 aynə yazılırdı. İndi burada siz bu ifadənin qiymətlər oblastını tapmaq üçün Y təpəni hesablasaz. A1-dir, B mənfi 8-dir, C 21-dir. 5 qalacaq burada. Deməli, gətirir burada Y təpənin yerinə 5 qoyub, logaritmini yazacaqsınız. 5 əsasından 5 də nəyi verirdi? 1-i verirdi. Deməli, 1-dən olacaq hara? 5 əsasından 5, 1-i verir. 1-dən hara olacaq, sonsuzluğu olacaq. Bir də bunu belə yaza bilərdiniz. Burada kvadrat ayırardınız. X çıxılsın 4-ün kvadratı plus 5 qalır.
Bak, kvadratın ən kiçik qiyməti nə idi? 0 idi. Yəni bu həmişə nədən böyük bərabər idi? Bu ifadə 5-dən böyük bərabər idi. X 4 olanda çünki ən kiçik qiymətini alırdı. Deməli bu qalırdı. 5-də 5 də nəyi verildi? 1-i verildi. Deməli köşə altında 1-dən də 1 çıxırdı. Böyük bərabər deyil 1 nə deməkdir? 1-dən sonsuzluğa deməkdir. Devam edək. Sadə yenə sualdır. Dünənki imtahana düşən sual növünün eynidir. Diametr çevrədən 180 dərəcə ayırır. BAS-ni verib. BAS-ni. Buranı 65 dərəcə verib. AB qövsünü istəyir. Onda bu neçə dərəcə olurdu? Mərkəzi bucaqdan və qövsdən 130 dərəcə olurdu. İndi diametri 180 ayırdığına görə bura neçə dərəcə qalacaq? 50 dərəcə qalacaq. BS qövsünü istəyir. Yox, AB qövsünü istəyir. 50 dərəcə olacaq. Devam edək. Vektorların paralellik şərti verilib. Vektorların paralellik şərti necə idi? X-ləri bir-birinə bölürdük. Y-ləri bir-birinə bölürdük və Z-ləri bir-birinə bölürdük. Bunlar bir-birinə bərabər olmalı idi. İndi deyir, M-ni tapın. Burada ayrıca M-ni ayrı-ayrı tapmağa ehtiyac yoxdur. Birinci ilə axırıncını biz götürsək, tənasüblə həll etsək, M vurulsun, M nəyə bərabər olur? 24-də. C variantıdır. Yazıda salım ola bilərdi, deyərdi, perpendikulyardır. Digər imtahana gedənlər birinci qrup hazırda ola bilər, bu tipli sual düşər. Onda skalerası 0-dır. Onda onların skalerasını tapıb 0-a bərabər edəcəkdiz. Heh, yenə köşəaltı ifadə. Köşəaltı ifadədə əgər burada dərəcə 2 üstəyən olarsa, burada da tutaq 2-dir 2, burada x çıxmırdı, modul x çıxırdı. 2-nə gedirdi, modul yazılırdı. Məsələn, adı ilə köşəaltı x kvadratını nə çıxırdı? Modul. Deməli, cüt dərəcədə modulu biz nəzərə almalıydıq. Tək dərəcədə modulu nəzərə almırdıq. İndi modulun qaydası necə idi? İçəri mənfi olanda əksi çıxırdı. İçəri müsbət olanda özü çıxırdı. Deməli, baxın, fikir verin, bu mənfidir, bu müsbətdir. Mənfi olanda əksi çıxacaq. Müsbət olanda özü çıxacaq. Bu kök etdilər gedir, cavab nə qalır? 2 qalır. Devam edək. Üç bucağın bucaqları deyir, 1, 2, 3 nisbətindədir. Yəni 1x-dir, 1, 2x-dir, 1, 3x-dir. Onsuz da həndəsə ilə məşğul olanlar bilir bu düz bucaqlı üç bucaqdır. 6x bərabərdir, 180 eləyir və x-imiz 30 dərəcə eləyir. Onda bu üç bucağı çəksək, üç bucağın bucaqlarını yazsaq, biri x-idir, 30 dərəcə eləyir. İkinci 2x-idir, 60 dərəcə eləyir. Üçüncü də 90 eləyir. 30, 60, 90 üç bucaq olur. Və məlum idi ki, 30-un qarşısındakı hipotenuzun yarısıydı. 60-un qarşısındakı digər katetin kökü 3 misliydi. İndi böyük tərəfindən bu üç bucağın böyük və kiçik tərəflərinin cəmi. Böyük tərəf hipotenuzdur onsuz da. Kiçik tərəf də 30-un qarşısındakıdır. Və bu 6 verir. Deməli, A nəyə bərabər olur? 2-yə. İndi deyir, perimetri tapın. Perimetri tərəflərinin cəmi olduğuna görə 3A plus A kök altında 2, 3-üdür. A-nı çölə çıxarsam 3 plus kök altında 3 qalır və A2-dir. Olar 2 vurulsun, 3 plus kök altında 3. Sadə sualdır. Dünənkinə imtihana baxanda bu düz bucağı, üç bucağı sadədir. Hə, bu loqaritmə maraqlı demək olar, çünki qüvvətə aid bir sualdır. Şagirdlər A üstü loqaritmə A əsasından B-ni verirdi. Görürsünüz, buna aid deyil. Sonra A üstü loqaritmə C-də B, C qalırdı B ilə A yerini dəyişirdi. Deməli, buna aiddir olan bir sualdır bu. Bu düsturdan istifadə edəcəyik. Deməli, burada X üstü loqaritmə 2 əsasından 5-də. 5 ilə 2-ni X-in yerini dəyişəcəm. Çünki digərində də elə 5, əsası, 5 üstü loqaritmə 2 əsasından X var. Hə, indi baxın, bunun yerinə bunu yazsam, onda üstünə bir dənə də 5 üstü loqaritmə 2 əsasından X gəldiyimə görə 2 dənə olur bununla. Və bu 50-dir. İndi hər tərəfi 2-yə bölsəm, nə alınır? 25. 25 də 5-in kvadratıdır. Əsaslar eyni olduğuna görə qüvvətlər bərabər olmalıdır. Hə, indi loqaritmi təniyi necə əldə edirdik? X bərabər 2 üstü 2 olacaq, 4 olacaq. Yazıca salın buradan. Loqaritmi A əsasından X bərabərdir B təniyi necə əldə edirdik? A-nın üstündə B olurdu. Davam edək. Təniyin köklərinin kvadratları cəmi ən kiçik olar. Viet teoremin yadımıza salaq. AX kvadrat plus BX plus C bərabərdir 0-da. X1 plus X2 mənfi B bölünsün A-ydı. X1 vurulsun X2 C bölünsün A-ydı. İndi burada Viet teoremi yazanda X1 plus X2 B dediyimiz mənfi M minus 3-dür. Deməli olur M minus 3. X1 vur X2 nə olur? C bölə A. A-da 1-də axı. Mənfi 5M olur. İndi köklərin kvadratları cəmi. Yəni X1 kvadrat üstəyəl X2 kvadratdan danışır. Topluda bu növə aid suallar var. Şagirdlərimizə çox həll elətdirmişik. Deməli, x1 plus x2-nin yerinə m-3 yazacaq. Çıxılsın, 2 vurulsun, mənfi 5m yazacaq. Bu mötərizələri açaq, görək nə qalır burada. M kvadratı çıx 6m plus 9 plus 10m qalır. Sadələşdirək bunu. Olur m kvadratı plus 4m plus 9. İndi nə deyirdi? Deyirdi, m-in parametrinin hansı qiymətində
Kvadratlar cəmi köklərin nə olsun? Ən kiçik olsun. Yəni bizdə bu kvadratik funksiyadır və burada ən kiçik olması üçün m-i istəyir. Yadınıza salın kvadratik funksiyada ən kiçik nöqtə istəyəndə, yəni qiymət yox, nöqtə istəyəndə nə tapırdıq? X dəfə tapırdıq. Və yaxud da ki buradan kvadrat ayıra bilərik. 9-dan 4 çıxanda 5 qalacaq. İndi bu ifadənin ən kiçik qiyməti 5-dir, amma m nə olsa, bura 0 olsa, yəni m plus 2 nə olmalıdır? 0, yəni m mənfi 2 olur. Onsuz da bu ifadə üçün siz x dəfəni tapsaydınız, mənfi 2 alacaqdı. Deməli, cavab mənfi 2-dir. Davam edək. Törəməyə aid bir sualdır. Törəmə bilənlər bunu çox rahatlıqla özləri yazacaqlar. Deməli, ln x-in törəməsini yadınıza salın. 1 bölü x-idir. Amma ln kvadrat x mürəkkəb funksiyaydı. Kvadratik funksiyadır bu. Onda bunun törəməsini tapanda qüvvət qabağa gəlirdi. Qüvvətdən 1 bayı çıxırdıq və mürəkkəbliyə görə ln x-in də törəməsinə vururduq. Və bu u vurulsun v-nin törəməsiydi. U vurulsun törəməsində onun törəməsi vuru v plus v-nin törəməsi vuru qaydasından istifadə edəcək. Deməli olacaq x kubunun törəməsi vurulsun ln x kvadrat plus ln x-in kvadratının törəməsi vurulsun x kubu olacaq. Çünki 3-ün törəməsi 0-dır. Bunun törəməsi 3x kvadrat eləyir. Qalır ln kvadratı x. Burada da fikir verin. Bax, qüvvət qabağa gəlir. Qüvvətdən 1 vay çıxırıq və ln x-in törəməsini, yəni 1 bölü x-ə vururuq. Yanında da x kubu var. İndi bunu sadələşdirsək, qalır 3x kvadratı ln kvadratı x plus, bu x-lər bir-birini aparır, qalır 2x kvadratı vurulsun ln x. Hə, indi sualda deyir ki, x-in yerinə y qoyun. Şərtlər ln y nə idi? 1 idi. Deməli, bunlar nədir? 1-dir. X kvadratların yerinə də y qoysuz olacaq 5y kvadratı. Belə, deməli, A variantıdır. Hasilin törəməsini bilənlər bunu rahat yaza bilərdi. Hə, topludakı sualdandır bu. Birinci x-i tapın. Tənbəli edəcəm mən deyəsən. Bölünsün 3-də 5 plus 2 tam 5-də 2. Bunu aparsaq nə qalır burada? 5-də 8 plus 2 tam 5-də 2. Bu da nə qədər eləyir? 1 tam 5-də 3 plus 2 tam 5-də 2. Bu da 4 eləyir. Deməli, x-imiz 4-müş. Gətin x-in yerinə 4 qoyun. Hə, bərabərdir. Bunu da nəyə ixtisar eləyəcəksiniz? 10-də 3-ə. Burada neçə qalır? 5-də 1 qalır. Deməli, olur 4 plus y bərabərdir. 5-i 4-ə vuranda 20, 10-da 1-ə vuranda 2. Deməli, y-imiz nə olur? Mənfi 2 olur. Yəni, D variantıdır. Davam edək. Hə, kürənin mərkəzindən 8 cm məsafədə keçən müstəvi ilə kəsişməsinin alınan kəsiyin sahəsi 36 pi cm kvadratdır. Deməli, kürənin kəsiyi bildiyi nədir? Dairədir. Baxın, bunu yuxarıdan kəsirik. Fikirləşin ki, bu kəsiyi nə olur? Dairə olur. Və bu dairənin sahəsini 36 pi santimetr kvadratı verib. Dairənin sahəsi nə idi? Pi r kvadratıdır. Olur 36 pi-dən r-imiz olur 6. Deməli, bax, bura 6-dır. Hə, və deyir ki, mərkəzdə nə qədər ölçülüb? 8 ölçülüb. Hə, i̇ndi deyir ki, kürənin nəyini tapın? Radiusunu tapın. Bax, burada kürənin radiusu da axır. Burada nə ödənir? Pifagor ödənir. Deməli, r nəyə bərabər olur? 10-a. Yəni, h kvadratı üstə gəl, kəsiyin radiusunun kvadratı bərabərdir. R kürənin kvadratı düstur burada ödənir. Devam edək. Topluda var bunlar aidsa. Hə, trigonometriyanın toplama teoreminə aid bir sualdır. Sinus alfa üstəyəl beta düsturudur. Çünki bu sinus alfa vurulsun kosinus beta plus kosinus alfa vurulsun sinus beta qaydasıydı. Bu hissəni verib, deməli solu soruşur. Onda bu sinus 20 üstəgəl 15 bölünsün. 3 dənə sinus 35 dərəcə eləyir. Bu trigonometrik suallara baxanda atistat sualları ilə müqayisə eləyəndə onlara daha çətin düşürdü, onlara sadə düşür. Yerlərini səhv salıblar. Deməli, D variantıdır. Davam edək. Sistem sualı, bu da çox sadə sualdır. Buradan x, y-dir. Orta məhrəciyyət edirəm. Y çıxılsın, x qalır. Bu suallar əvvəlki qruplara baxanda, üçüncü qrupa düşən suallara oxşuyur. Bu da elədi 7. Deməli, x çıxılsın, y-i istəyir. Nə qədər edəcək? Mənfi 7 edəcək. D variantı. Davam edək. Hə, deyir, AB parçası üzərində bir AB parçamız var. Bunun üzərində nöqtə, onun biri uzunluğu, digər uzunluğu 26%-ni təşkil edən. Yəni, baba, burada bir nöqtə qeyd olunub və bu x-dirsə, bura 100-də 26x-dir. Və bunların fərqi deyir 76-dır. Deməli, böyük parçadan balaca parçanı çıxsam. Bu da toplu da var idi. Sadə sualdır. Bu da %74x bərabərdir 74-dən. X-imiz 100 olur. Şagirdlər x-i istəmir, parçanın uzunluğunu istəyir. Gətirib x-in yerinə burada 100 yazanda bura 26, burada 100 edir. Toplayanda 126 edir, gördüyünüz kimi. Davam edək. Hə,
Baxaq suallara. Yazıb ki, sinifdə 26 şagird var. Diaqramda bu şagirdlərin riyaziyyat imtihanının aldığı qiymətlərinin statistikası göstərilir. Diaqrama əsasən şagirdlərin aldığı qiymətlərin medianını tapın. Yəni, nə var? Şagirdlərin sayı var və aldığı qiymətlər var. Deməli, 4 dənə şagird 2 alıb. Baxın, 2 alıb. 2, 2, 2, 2. 4 dənə şagird 2 alıb. Aldığı qiymətlərin medianını tapın deyir. Sonra baxaq, 9 dənə şagird neçə alıb? 3 alıb. Deməli, burada da 9 dənə şagird 3 alıb. Üzr istəyirəm, mən bura 3 yazmalıydım. 3 alıb. Bunları da qırmızı ilə göstərin. 3 alıb. Neçə dənə? 9 dənə. Sonra baxaq, 7 dənə şagird 4 alıb. Bunu sarı ilə göstərək. 7 dənə şagird 4 alıb. 4, 4. 4, 7 dənə şagird. Sonra baxaq, 6 dənə də şagird 5 alıb. Deməli, burada 6 dənə də şagird nə olacaq? Burada 4 dənə şagird vardı. Yenə rəngi dəyişək. 6 dənə də şagird 5 alıb. 5, 5, neçə dənə? 6 dənə. Yəni şagirdlərin sayı nə qədərdir? Fikir verin. 4, o da 9, 13, 20, 26 dənə. 26 dənə şagird var. Və orada median istəyir. Median nə idi? Yadınıza salın. Median ədədləri balacadan böyük artan sıra ilə düzürdük. Tək sayda olanda ortada qalan ədəd median idi. Cüt sayda olanda isə onları biz toplayıb neynirdik? Yarıya bölürdük. İndi 26 dənənin yarısı neçə dənəyə düşür? 13 dənəyə düşür də. Məsələn, bax, fikir verin. 8 dənəyə baxın tutaq ki. Məsələn, bax, 1-dir, 1-dir, 3-dir, 5-dir, tutaq ki, 7-dir, 8-dir, məsələn, 9-dur, 1, 2, 3, 4, 5, 6, 7, 8. Burada 10-dur. Bunu medianı necə tapırdıq? Bax, ayırırdıq belə, ortada duran 2 dənə bu olurdu. Deməli, yarıya bölürdü, ondan sonraki gələnlə toplayıb, baba, bu ikisinin ədədi ortası olurdu, cüt sayda olanda. Ona görə yarıya böləcəyik 26 dənəni. Düşəcək nə qədər? 13 dənə. 13 dənə, onsu da 4, o da 9, 13 dənə bax, burada dayanır, 13-cü. Və ondan sonra gələn nədir? 14-cü. Bax, bu ikisinin ədədi ortası olacaq. Deməli, 3 dəyər 4, 7 edir və onun yarısı nə qədər edir? 3 tam 15 edir. Şagird düz yazıb. Davam edək. Sadə sualdır. Bunun bizdən modulunu istəyir. Bunu açıb da modulunu tapa bilərsiniz. Çünki A plus IB'nin modulu necə tapılırdı Z-dən? Modul Z bərabərdir. Kök altında A kvadratı üstə gəl, B kvadratı qaydası ilə tapılırdı. Bir də mən bunu belə yaza bilərəm. Bunun modulunu tapardım. 9 plus 4. Onda bunun qüvvətini də bura yazardım. Yəni 13 elədiyin görətsiz. Və yaxud da ki, bunu anlamayan şagird bunu açsın. 9 çıxılsın 12 i plus 4 i kvadratı. İ kvadratın yerinə mənfi 1 yazanda qalır bu. İndi kompleksdə modul necə tapılırdı? Bunun kvadratı üstəyər. Bunun kvadratı. Yenə də 169-dan nə çıxacaq? 13 çıxacaq. Amma məsələn, sizə bunu belə versəydi, siz bunu aça bilməzdiniz. Ona görə bunun modulunu tapırsınız qüvvətin üstündən. Yazırsınız. Ən gözəl odur. Hə. Bir bərabər yanlı trapesiya aid sualdır. Deyir ki, oturacaqlar 25 və 7-dir. İndi bir trapesiya çəkək. Bərabər yanlı trapesiya sualı onsuz da həmişə sadə olur. Bura 7-dir, bura 25-dir. Və diaqonalı deyil 20-dir. Onun perimetrini tapın. Deməli, diaqonalı necə deyirdik? Hündürlüyü çəkəndə böyük tərəf olurdu. Bax, bu, bura. Bax, bura olurdu. Bunların fərqi bölünsün 2. Deyək, bura nə olurdu? B çıxılsın, A bölünsün 2 olurdu. Yəni, 25 çıxılsın 7 bölünsün 2-dən. Nə qədər edəcək? 18, 2-yə bölündə 9 bura eləyirdi. Bura 16 eləyəcək. Və diaqonalı 20 verir. Bax, diaqonal da buradır. Onda baxın, bura Pifaqor teoremini yazıram. Bura nə qalır? 13 qalır. Onsuz da çıxın, 144 qalacaq. 4-ü çıx, 256. İndi yenidən bura Pifaqor teoremini yazırdım. 9-un kvadratı, 12-un kvadratı, 225. Burada 15 edirdi. Deməli, burada 15-dir. İndi perimetrini istəyir. Perimetr bərabərdir. Yan tərəflər 2-dən 15-dir. Üstə oturacaq 7-dir. Altı oturacaq 25-dir. Bunun nəticəni taparsınız. Nə qədər edəcək ki bu? 30 üstə gəl 32. Deməli 62 edəcək. Şagird düz yazıb. Davam edək. Hə, düzgün 4 bucaqlı prizma. Şagirdlər düzgün, ümumiyyətlə 4 bucaqlı prizmaya biz nə deyirdik? Parapet deyirdik də əslində. Düzdürmü? Prizmalar 4 bucaqlı olanda. Düzgün 4 bucaqlı prizma isə oturacaq kvadrat olan parapet idi. İndi bunu əyanı təsvir edək. Topluda var belə suallar. İndi heç mən deyil o bucaq orada olsun. Yəni, mənası eynidir. Deməli, bu bizim paralipetimizdir. Düzgün da prizmanın diaqonalı 8 cm-dir. Diaqonal hara idi? Baxın, bura idi. Bura 8-dir.
Prizmanın oturacağı ilə, bax, oturacağı 60 dərəcə bucaq əməliyyatıdır. Oturacağı ilə əməliyyatıdır, bucaq haraydı? Bax, buraydı. Bura 60 dərəcədir. Deməli, bura nə qalır? 30 dərəcə qalır. 30-un qarşısındakı hipotenuzun yarısı olurdu. 60-un qarşısındakı digər katetin kök üçüncüsü olurdu. İndi bayaq nə dedim? Dedim ki, bunun oturacağı kvadratı. Kvadratın diagonalı 4-dürsə, onda onun tərəfi nə idi? Kök 2-yə böləndə 2 kür altı 2 idi. Axı dedim axı V bərabərdir. Onsuz prizmalarda belədir. S oturacaq vurulsun. Belə də tapmaq olar əslində. Oturacağın sahası kvadratda diagonalın kvadratı bölünsün 2 idi. Vurulsun H. H da 4 kür altı 3'dü. Deməli bu olur 8 vur 4 kür altı 3. Bu da nə qədər edir? 32 kür altı 4. Belə də yazmaq olar. Və yaxud da V bərabərdir. A, B, S idi. İndi deyir ki düzgündə B ilə A eynidir. Olur A kvadratı vurulsa. Oradan onu tapıb yerinə də qoya bilərdiniz. Devam edək. Deyir, ABS'li paragramın bir tərəfinə bitki bucaqlarının tən bölənləri qarşı tərəf üzərində kəsişir. Çox görmüşük belə sual. Şagirdlərin tanış olduğu sual növüdür bu. Hə, məsələn, biz AD tərəfinə bitki iki tən böləni çəkək. Bura tən bölən, bu da tən bölən. Hə, tən böləndə biz nə inirdi? Yadımıza salaq. Bura alfa alfa deyirdi. Onda burada çarpazından alfa olurdu. Bura betta betta deyirdi. Onda burada çarpazından betta olurdu. İndi yan tərəfi A deseydim, bu bərabər yanlı 3 bucaqdı görürsünüz. Burada olacaqdı. Qarşı qarşı A olduğuna görə burada olacaqdı. Və aşağı 2 olacaqdı. Yəni perimetr bu dəfə nə olacaqdı? 2 o da 6 olacaqdı. Və bunu 48 verib. Deməli A nə oldu? 8 oldu. İndi deyir, iti bucaqda 30 dərəcədir. Deməli biz bunu yerinə qoysaq. Yerinə qoysaq. Bura A idi. Deməli bura 8-dir. Bura 2 aid. Bura nədir? 16'dır. Elə mi olur? Elə olur da. Deməli 6 48 isə A 8 olur. Hə. Və bura neçə dərəcədir? 30 dərəcədir. Hə, indi yadınıza salın. Rombun sahəsi bucağa görə necə tapılırdı? AB sinus alfa paragramın sahəsi daha doğrusu. Deməli bu olur 8 vur 16 vur sinus 30, yəni 2 də 1. Bunda buranda 64 eləyir. Şagird bu üç bucağın sahəsini tapıb. C variantı. Davam edək. Burada 90 dərəcə olur, unutmayın. Çünki alfa üstü yer 2 alfa ilə 2 betta 180-dır. Bir dənə alfa ilə bir dənə betta 90-dır. Hə, gəldik limit sualına. Deməli limitdə əgər yuxarı 0, bax x-in yəni 2 qanı yuxarıda 0 olur, aşağıda 0 olur. L'Hopital üsulu vardı. Sürətin törəməsi bölünsün aşağı məxrəcin törəməsi. Mən şagirdlərimə bunu üsulu öyrədirəm, çünki bu saat bu üsulla tez limitlər tapılır. İndi x-in yəni 2 qoyun. Yuxarıda 3, aşağıda da 5 edəcək, bu da 16 edəcək. Bir də belə qayda vardı. Sürəti də kvadratik funksiya ilə kvadratik funksiyada və yaxud da kvadrat təni ilə köklərin bu şəkildə ayırın. Deməli, yuxarının kökləri 1, 2-dir, 1, mənfi 1-dir. Aşağının da kökləri 1, 2-dir, 1, mənfi 3-dir. Onsuz olar siz görürsünüz. Deməli, bunlar getdi, qaldı x plus 1, bölünsün x plus 3. İndi x-in yerinə 2 qoyun. Bura 5, bura da 3. Yəni, 16 edir. Əsas qəşək üsul nədir burada? Törəmə üsuludur, L'Hopital üsulu deyirlər. Davam edək. Hə, davam edək. Deməli, burada yazılıb ki, bu ifadəsini tam rasional ifadəyə çevirən anın qiymətlərini hasilini tapın. Bu, biraz çaşdırıcı sualdır. Şagirdlər, baxın, burada da x var, burada da x var. Birinci, şagirdlər, burada səhv eləmə ehtimalı çoxdur. Buradan x-i çölə çıxardan da nə qalır burada? A kvadratı plus 3A plus 2 qalır. Bax, düşünün. Hə, indi nə yadınıza salın? Tam rasional ifadə nə idi? Riyaziyyatda tam rasional ifadə dedikdə, məxrəcdə hərif qalmamalı idi. Yəni, bu A parametrdirsə, bunun hərifləri nələrdən ibarətdir? X-dən Y-lərdən ibarətdir. Yəni, məxrəcdə X qalmamalıdır. Məxrəc sabit ədəd olmalıdır. Parametrsiz, yəni bu hərifsiz, X-siz, Y-siz ədəd olmalıdır. Deməli, onda bura nə olmalıdır? 0 olmalıdır. Bax, bura 0 olmalıdır. İndi bu kvadrat təni idi və buradan V-dən nə alınır? A'nın qiymətləri cəmin istəsə A1 plus A2 mənfi 3 alınır. A'nın qiymətlərinin hasını istədiyinə görə 2 alınır. Cavab 2-dir. Bu maraqlı sualdır deyərdim. Şagirdlər inanmıram hər şagird ona görə. Həh, davam edək. Oxşarlığa aid bir sual növüdür. Mən buna qum saatı deyirdim həmişə. Dərslərimi izləyibsiniz oxşarlıqdan. Oradan yazıza salın. Deməli, kotangens B verib və C onu verib. C aradı, buradır. İndi kotangens B dən necə istifadə edəcəyik? Bura alfadır, bura bettadır. Onda qarşı-qarşıya burada bettadır. Və alfa ilə bettanın cəmi 90 dərəcə olduğuna görə onda buradan olur alfa olur. İndi düşünün, burada 12-dir. Hə. Və bizdən
Burada 12'dir. C12'dir. Ve bizden de kotangens beta'nı. Yani bak fikir verin. Alfa fikir verin. Burada bak B'nin yerine ne var? Alfa. Yani kotangens alfa'nın kıymeti 2'de 3'dür. Onda baba burada ben kotangens alfa'nı nece yazaram? Bitişik katetin. Neye nispeti? Karşıdaki katete nispeti. Bu kotangens böyle tapılırdı. Şimdi AS yoktu ve CO var. Ve bunu da 2'de 3 verip. Onda AS'ni buradan tapsayı cevabı neçə edəcək? 18 edəcək. Bəli. Tən ilə də yazmaq olardı. Ən rahat elə budur. Sonraki sualımız. Sonraki sualımız kvadratik funksiyadır. Bir funksiyanın için grafiki apsis oxuna toxunar. Hə, indi kvadratik funksiyanın grafiki nə vaxt apsis oxuna toxunurdu? Bir iki şəkil çəkək. Tax ki, məsələn, belə olanda və yaxud da ki, belə olanda və yaxud da ki, tax ki, belə olanda, belə olanda. Belə olanda nə olurdu? Apsis oxuna toxunurdu. Apsis oxuna toxunması üçün, deməli, belə deyə bilərdik də, bunun təpə nöqtəsi apsis oxu üzərində yerləşirdi. Onda təpə nöqtə apsis oxuna nə vaxt yerləşirdi? Y təpə 0 olsun və y təpəyə görə də diskriminant nə olurdu? 0 olurdu. Deməli, bu ifadənin diskriminantını tapıb 0-a bərabər eləyəcəyik. Deməli, A budur, B budur, C də budur. Diskriminant necə tapılırdı? B kvadratı çıxılsın 4AC, 4-ü 3-ə vuranda 12 və AC 2 K çıx 5. Bu nə olmalıdı? 0 olmalıdı. İndi hansı qiymətində deyir? Hə, indi bu tənliyi həll edək. Deməli mən burada hər tərəfi 4-ə bölsəm nə olur? K çıxılsın 1-in kvadratı çıxılsın 3 dənə. 2 K çıx 5 bərabərdir 0. Açalım ötərzəni. Hə, və sadələşdirək bunu. K kvadratı çıxılsın 8 K plus 16 bərabərdir 0. Hə, bunu elə seçiblər ki, bir dənə K alınır. Ona görə K'nın hansı qiymətindədir, qiymətlərində demir. Deməli, K nəyə bərabər olur? 4. Hə, belə, devam edək. Tərəflərin uzunluqları AD5 və AB8 olan ABCD düz bucaqlısının A təpəsindən. Deməli, bu müstəvi sualıdır. Bax, bu AK perpendikulyarı qaldırılıb. Deməli, bir müstəvidə mən bu şəkili çəkim. Görək nə deyəcək. Bura A olsun, bura B olsun, bura C olsun, bura D olsun və tərəflər də AD 5 imiş, AB 8 imiş. İndi fikir A təpəsinin uzunluğu 6-ya bərabər olan AK perpendikuləri qaldırılıb. Deməli buradan AK qaldırılıb. Hə, və bu uzunluq 6-dır. İndi nədir? KBS-nin sahəsini tapın. KBS-nin sahəsini tapın. Onu necə taparıq? Deməli bunu birləşdirsəm bura. İndi bunu fikirləşin. Bura birləşdirsəm. Buradan Pifagordan 6, 8, çünki bu perpendikulyardır. 6, 8 buradan nə olur? 10 olur. Sonra onsuz da KBS-ni istədiyinə görə mən bu şəkildə, baba, bu uzunluğu da çəkirəm. Bak, görürsünüz, KBS 3 bizə alınır. İndi bunu da çəkəndə bura nə olurdu? Diagonal olurdu. Diagonal da necə tapılırdı? A kvadratı üstəl B kvadratı ilə tapılırdı. Hə, bu da belə oldu. İndi bak, bu 3 bizə fikir verin. Bu 3 bizə görə də bu KS-nizə tapılır. Bunun kvadratı. Bax 6-nın kvadratı üstə bunun kvadratı hesablayanda 100 o da B 25. 125 edir. O da 5 kök altında 5 edir. Yox 125-i necə yazacağıq? Hədə 25 vurulsun 5 yazacağıq. 5 kök altında 5 edəcək. Hə indi fikir verin. Burada 5-dir. Baxın belə bir şəkil aldıq. İndi mən burada bir xüsusi bir üç bucaq alındı. Onu sizə deyim. Baxın bura 10 alındı. KS 5 kök altında 5 alındı və burada 5 idi. Görürsünüz Pifagor ədədləridir bunlar. Deməli bura 90 dərəcədir. Onda bunun sahəsi katetlərin hasili bölünsün 2 ilə tapılırdı. Yox Pifagor ədədləri olmasaydı onda məcburdur siz Heron düsturu ilə sahəni hesablayardınız. Heron düsturu ilə də bu sahə biraz uzun gedərdi. Belə. Davam edək. Gəldik uyğunluq sualına. Məsələn birinci bu suala baxaq. Yazıb ki ardıcılar üçün uyğunluğu müəyyən edin. Deməli n çıx 5.3-ün kvadratı plus 5 var. Hə, deyir, ən kiçik həddi 5-dən 4-dür. Uşaqlar, kvadratik bir ifadədir bu. Bunun ən kiçik qiyməti nə vaxt alırdı? Kvadrat 0 olan. Axı, bu n 5.3 ola bilməz. Deməli, n 5.3-ə yaxın tam ədəddir. N ilə natural ədəd olduğuna görə ya n 5-dir, ya da 6-dır. N-in yerinə siz 5 qoysunuz, bunu hesablayanda A5 nəyə bərabər olur? 5-dən 5.3 çıxanda, onda 3-ün kvadratı, %9, deyil 5 olur. Bu deyilir 5 tam %9. N-in yerine 6 koyanda böyüyür. Onda 7 kalır. Deməli, ən kiçik qiyməti bunun nədir? 5-dən %9. 1-yə nə uyğun gəlir? 1-yə S uyğun gəlir. Və ən kiçik həddin nömrəsi. Həddin nömrəsi N idir. 5. Bax, görürsünüz 5-ci həd. Deməli, şagird düz yazıb. D uyğun gəlir. 2-ciyə baxın. Yenidən həmin məntiqlə düşünəndə topluda buna aid sual vardı. Topluya uyğunluq suallardı bunlar.
Deməli burada yenə 0-a yaxın olmalıdır. M bu dəfə 6 olanda olur. Çünki M 5 olanda onda 8 qalır. Mənfi onda 8 fərq yoxdur, kvadratı var. Deməli bu dəfə N 6 ödəyir. 6-nı yerinə yazanda 6 bərabər olur. Burada onda 2 qalır. %4 plus 5. Bu da olur 5 tam %4. Deməli burada da Y variantı, bəli, və A variantı, bəli, düz seçib. Sonra 3-cü ayın bərabərdir. N plus 5-in kvadratı plus 5. Şəhərlər, burada N naturaldır, N-ci hədd deyirik. Silsilədəki N nədir? Naturaldır. Ona görə məcburiyyə bunun ən kiçik olması üçün N-ya balaca verək. Yəni 1 verək. Onsuz da natural olduğuna görə 1-dən başlayır. Bax, burada şahid çaşardır. Deməli, A1 olur. 6-nın kvadratı üstəyəl 5. Yəni, bu da nə qədər edir? 41 edir. Deməli, buna da nə uyğun gəlir? B variantı. Aferin, şahid düz yazıb. Belə. Hə, gəldik situasiya məsələsinə. Deməli, situasiya məsələsini oxuyanda maraqlı sualdır. Silindir formasında olan abidənin səthini işıqlandırmaq üçün abidənin divarından 3 metr məsafədə 10 pi metr uzunluqlu çevrə boyunca proyektorlar quraşdırılmışdır. Şənbə günü abidəni ziyarət etmək üçün gələn turistlərin sayı da cədvəldə verilib. Deməli burada uzunluq 2 pi ilə tapıldığına görə çevrənin uzunluğu 2 pi idisə, o 10 pi idisə, deməli r burada nədir? 5-dir. Yəni baxın, burdan məsafə bura qədər 5-dir və bunlar da 3 verib onsuz da. Onda bura nə qalır? Şagird düz qeyd edib. 2 qalır. Yəni bu silindirdir. Silindirin mərkəzində, mən bunu belə çəkin, baxın, bura uzunluğu, radiusu 2 olan bir çevrədir. Və bura, ümumi, bax, bunu baxanda, və bura baxanda, burada da nədir? Buradan bura 5 idisə, buradan onsuz da buradan olur, 3 olur. Və fikir verin. İndi ilk sualda bizə deyir ki, abidənin divarı ilə proyektorla quraşdırıldığı çevrə arasındakı ərazinin sahəsini tapın. Yəni, buranı istəyir. Bax, bu çevrənin və bu dairənin nəyini istəyir? Sahəsini istəyir. Bu hissənin deyək daha doğrusu. Onda bütün dairənin, böyük dairənin radiusu 5 idi, sahəsi 25 pi idi. Bu ortada duran dairənin sahəsi, radiusu 2 olan dairədir, 4 pi idi. Onları çıxanda nə qədər qalacaq? 21 pi qalacaq. Deməli, birinci sual bu olacaq. Sonra, ikinci suala baxaq. İkinci sualda, baxın, bura onsuz da radiusdur və burada hündürlüyüdür, 6-dır. Və bir, yəni burada bir silindrimiz var. Silindirin oturacağının radiusu 2-dir və hündürlüyü 6-dır. İndi nə deyir? Abidənin hündürlüyü 6 metr olarsa onun yan səthinin sahəsini tapın. Şahidlər, S yan silindirdə necə tapılırdı? 2 pi rh ilə tapılırdı. Yəni 2-ni pi-yə vuracam. Radius 2-dir və h da 6-dır. Bu da nə qədər eləyəcək? 24 pi edəcək. Bu da belə. Bir sonraki suala baxaq. Abidəni gün ərzində ziyarət edən turistlərin təsadüfən seçilmiş seçilmiş birinə bu abidənin kiçik simvolu verilmişdir. Bu simvolu alan turistin Azərbaycan və yaxud da Türkiyə vətəndaşı olması ehtimalını tapın. Şəhərlər, Azərbaycan neçə dənədir burada? 51 dənə insan var. Və Türkiyə. Türkiyə neçə dənədir? 45-i. Və ya deyəndə nə inirdik? Topluyurduq. Və nəyə bölməliyəm? Hamısını. Yəni, bütün burada iştirak edən turistlər nə idi? 41, 51, plus 45, plus 30, plus 24 idi. İndi bunu hesablamanı aparanda burada 160 qalır. Burada nə qədər qalır? 96 qalır. Bunu da ixtisar edərsiniz 16-ya, cavabını taparsınız. 16-ya 6 dəfə edir, bu da 10 dəfə edir. Deməli, həmin ehtimal 16 olur. Fərqlər, və ya dediyinə görə biz topladıq. Və ya dediyinə görə burada kombinzon da yada düşür. Onsuz da kombinzon 51-dən bir nəyi verirdi? 51-i verirdi. Belə, dünənki imtihana baxanda bugünkü imtihan arasında fərqlər var. Mən deyərdim ki, sadədir. Situasiya məsələsi maraqlıdır və o, bəyək ki, tam belə deyim, cəbri ifadə sualı maraqlıdır. Var, bir 5-6 dənə maraqlı sual var, qalanları sadə idi. Gələn dərslərdə görüşərik, hər birinizə uğurlar.